Nizami rayonu 210 nömrəli tam orta məktəbindən məzun olmuş şəhid Rəfail Əminoğlu İbrahimovla bağlı tədbir keçirilib. Tədbirə qatılanlar öncə məktəbdə şəhidimizin adını daşıyacaq sinif otağının açılışını ediblər. Tədbir daha sonra məktəbin akt zalında davam etdirilib. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə Nizami rayon icra hakimiyyətinin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Talih Əliyev, şəhidin ailə üzvləri və məktəb kollektivi iştirak edib. Məktəbin şagirdləri vətənpərvərliyi özündə əks etdirən müxtəlif ədəbi-bədii kompozisiyalar nümayiş etdiriblər. Məktəbin direktoru Həqiqət Gülalıyeva, şəhidin müəllimi olmuş Ülviyə Vəliyeva çıxış edərək Rəfail İbrahimovun vətənə sevgisindən, tərbiyəli davranışlarından və təhsilə marağından danışıblar. İcra hakimiyyətinin şöbə müdiri Qazi Talih Əliyev isə çıxışında Rəfail İbrahimovun döyüş yolundan söz açıb. Zərintaj Mayıs qızı Xaqani Hüseynov, Heydər Həsənli, Missiya TV.